Zamira. Kimdi bu? Kimdi bu? Bu adam təbib deyirlər. İsim bütün xalqın anasını ağladan Paşa evlərə bağlı təbibin nə idi? Mətbuat katibinin rəhbəridir təbibin. Baxın. Bunlar eğlenirler. Öz 6 gündən sonra ad gün keçirir. Diskotekanı bağlayıb. Ey qardaş buna bax. 6 gündən sonra ad gün keçirir. Baxın. Diskotekanı bağlayıb. Diskotekanı bağlayıb. Baxın. Hemen Zamirədir. Bax Zamirə. Təbin mətbuat katibinin rəhbəri. Lezbiyan. Bax. Ad gününə bax. Bütün bir şadlıq sarayını bağlayıb. Təbin. Təbibin. O. Bütün derman, zat, satan, zat birisi de. Bak o. Görürsünüz. Ben çok teşvik göstermek istemiyorum bunu. Çeçeği değerlendirmem. Kısaca. Bir tane de şey diyeyim. Doğru. Mirman cemaatin sırıkları gidip pul kazananda pul getirende istir evde olan hansısa bir ahlaksız evde olan çırık olsun istir rayonda olan çırık olsun istir devlet seviyesinde olan devlet seviyesinde çırıklarımız olsun. Mesela bizde öyle çırıklar var ki devlet Mecnun Arodna çırıklar da öyle var rayon seviyesinde de öyle var öyle mahalle seviyesinde çırıklar da. Demek ki cemaatin çırığı gidip pul kazanıp bir katkıda bulunan da az ki bir mahallede bir ülkesinde bir neyse düzelden de bizim de çırıklar ancak ve ancak bizim de öyle Şebnem Tozlu'nun öz görürsün neçe tane yobru var imiş buna. Bunun iki oğlu var utanmır mı bu? Şebnem Tozlu hele indi bu bizler ondan biter daha. Hele en medenisi, mərfətçisi biraz adam oxşu yani biraz yardım Şebnem Tozlu da. Şebnem Tozlu, ya yekə doğulu var, ne kadar yobru var imiş bunun. Ne kadar şirketi var imiş karışta, ne kadar yobru var imiş bunun. Ay da, siz bilseniz. Hamısı bizim bunlar da. Ancak şeyinkini sorup ne de onun adı. Ramiz Zeyno, ama halal, mən bir yerime halal. Onun başından bir tük, orasından da bir şey eski olmaz. Mən yerimle razıyam. Yerim mənim sözümə baxır. Şebnem Tozlu, Şebnemle ilerli. Neye göre Şebnem'le ilerli? Kardeş niye göre yeri perest deyilende hoşunuza gelmir axı? Axı niye yeri perest deyilende sizin içiniz gıcıklanır? Ha? Niye? Niye? Hoşunuza gelmir? Şebnem Tozlu benim sözümü yerine getirir. Ben deyirəm bu milletin malı bu millete məxsusdur. Şebnem Tozlu özümüzünkülere verir. Mesela öz kətisi qoylardan olan qayıların rəhbəri General Paşa evlərə bağlı Ramiz Zeynalova verir. Ramiz Zeynalov da Viagra atmaqdan öləcək. Olacaq. Şəbnəm onun qatili. Milli qəhrəman olacaq. Qardaş da. Ərəbə versin. Şəbnəm Ərəbə versin. Ya Hindistanlıya versin. Özümüzünkünə verir de bu yine. Sağ ol Şəbnəm. Şəbnəmlə irəli. Mənim yerim mənim sözümə baxır. Mən deyirəm bu millətin malı bu millətə məxsusdur. Şəbnəm Tozlu. Deyir vətənə qalsın. Mən millətə nəyə qalsın. Vergi ona göre özümüzkilere verir. Keçək dəyərlən vətənim. Şəbnəm Tozdu. Mövzunu da qoyaq qırağa. Çok ağıllı adam da, çok xitir adam da. Şəbnəm Tozdu deyib sizi oxumaqdan kazanır. Onun için xaricdə şirkəti var bilirsiniz. Ardan bilirsiniz siz. Ardan bilirsiniz. Ama yaralı barmağa sinir. 3-4 tane qaziyə yardım eləyib şəhid ailəsi. Ne yardım? Şəbnəm Tozdu istəsə bütün qazilərin problemini kökündən həll eləyər. Nəinki o bir neçə qazi. Mən bir dənə şeylə doğuş. Bu doğuşu doğuzdurduq xoş qədəmi ata oxşuyurdu, adama oxşadı. Verdik gərə cırığımızın biri bizdən rədd olsun. Cırığın birini yola saldı. O evdəki, o məhəllədə, nəsildəki bir qəhbəli yeriyən, bir sürtüyü olur. Allah, ağlı başında olan kişilər və qadınlar istəyir ki, bu ərə getsin, başı bağlansın, bu göyə dırmaşır, bu nəslin adına ləkədir, ailənin adına ləkədir, qardaşı bir gün soxacaq, dəynə kimi çəkəcək, belə bir adam olur, ərə gedəndə sevinirik. Bax, xoş qədəmində, ata oxşuyurdu, ağzı burnu itə oxşuyurdu, bunu düzəltdik, remont elədik, nə qədər raskot buraxdıq, maya buraxdıq, bunu ərə verdik doğuşa. Doğuşu doğuzdurduq. Biz nə bilək? Biz nə bilək ki? Bunun elçiliyinə kim gəlmişdi? Bunun qara günə dönərdi bunun. Toyu vaya dönərdi.
Biz ne bilek ki adına bak doğuş. Biz ne bilek ki bu elə Türkiyədə her yanından keçəni pıstıyıbdı, bir uşaq doğubdu, doğuzdurubdu. Təkcə xoş qədəm doğmur da, qısırdı da, bizimki qısırdı. Doğuş kəstümünü kimin üstünə tulluyubsa, bu doğuşun bardağından kim bir istəkən su içibsə, hamilə qalıbdı. Hələ bir tərəfdən tökülüb üstümüzə ki, bəs deməzsəm, mən atadan doğuşun oğluyam, pay istəyirəm. Başımıza dönüm. Xoş qədəm, öz xalqımızdan qaziləri efirə çıxardır, şəhid anasını efirə çıxardır, əlilləri efirə çıxardır, pul yığır, ha. O puldan mehribanın da payı var, kanal rəhbərinin də, xoş qədəmin də. O puldan, həmən o puldan yığıb, indi də xoş qədəmlə evlənibsə və bu mülkədə bizim xoş qədəmin xalqdan yığdığı bu sərvətdən olan mülkədə ucə qonu bular. İnanmırsınız? Qonu bular. Küçədən keçən gəlir xoş qədəmin, deyir ki, doğuşun oğluyam. Küçədən keçən doğuşun oğluyam. Bu neymiş ya? Bu doğuşan imiş mi? Bu elə iti imiş mi? Bu elə pıstıya camadı gedir mi? Xoruzdur mu bu? Görünmüş gibi xoruzun 10 dənə töyğü olan 12 dənə töyğü pıstamaq bir xoruzun normasıdır. Bu doğuş nə qədər adamı pıstıyıbdır? Nə qədər, gör nə günə düşüb ki? Gəliblər, əzəm vətənəm, gəliblər Türkiyədən, Bakıya, xoş qədəmin danışdığı xaraba qalmışın qabağına, xoş qədəmin maşınına hücum ediblər ki, bu mənə məxsusdur. Gör nə günə qaldı. Ay xoş qədəm, ay qədəmləri mübarək olmasın sənin. Səni doğan ananın qarnı cırılsın elə. Sən abrın həyən yoxdur. Get o proqramı orada, o əsra yer olsa da var da, orada apar da, Türkiyədə apar da bu proqramı. Get Türkiyədə apar. Mən boca düşünməyəm, bu xoş qədəm banlayacaqsa orada, xoş qədəm cinayətkarları tapacaqsa, zaten ailəsini atıb Rusiyaya getmək də bir cinayətdir. Körpə uşağını atmaq, ailəsini atmaq. Ya gəl boşan, devlet himayəsində olsun. İndi o devlet yoxdur, sizin söz yoxdur. İndi söz gəlmək, qanunlar sənəd üzərindən danışırıb. Ya boşan cinə, bilək də nə var nə yoxsan, Rusiya getmişsən aylarla, illərlə, uşağı tullamsan evin altında, sənin ailənə genosid eləyir sən axı. Mən boşa düşmürəm. Yaxşı, xoş qədəm bu cinayət tələhənə bir neçəsində açıq tapıb, əməllə vuran, tutan, bıçaqlaşan, bir neçə cinayəti də açıbdır, pis yaxşı açıbdır. Bu xoş qədəm bu cinayəti açacaqdırsa, xoş qədəm bu itənləri tapacaqdırsa, bu polis nəyə lazım idi? Bu DTX nəyə lazım idi? Bu miqrasiya nəyə lazım idi? Niyə İlham Əliyev bu qurumlara ayda, daha doğrusu ildə 10 milyarda yaxın pul ayırır bu qurumlara? Nəyə lazım idi bu qurumlar? Ay qardaş, sən mıxa keçmişik, özdə Turetski mıxa keçmişik. Yenə həmişə uzun illər dünya İngilisin mıxının altında olubdur. Biz Turetski mıxa keçmişik, dərdimiz çəkiləsidir. İçimiz özümüzü yandırır, çölümüz öz gələr. Keçək xəbərlərimizə, hələ doğuşu göstərim sizə, doğuşun oğlunu göstərim. Ala baba, mən deyəndə inanmayacaqsınız. Deyəcəksiniz, yenə bu qabir gəvəzə danışır. Ay qardaş, mənim, bu gəlib oğlu, bu bir oğlu, baba gəliblər, cüt-cüt gəlirlər. Baba, burada da göstərirəm sizə, biri futbolçu deyirlər oğlum, bu futbolçudur deyirlər, nədir? Gəlin baxaq, ikisi də oğlu da, bu da öyle. Xoş, buna bak, baxın gəl, gəlin baxaq, alın, baxın. Deyəsən, oğlan Cığatil xanımı elə yoxa çıxartdı. Bədə, bədə. Can, bu nə məsələdir? Can. Bak, buldu qabını. Burada bak. Gəldi. Bahçədə. Bana veririm acaba ya. İş bakım da yapılır, baksana çok pis ya. Acaba kapısına çıkma. Çık. Of, araba çok güzel ya. Babamdan bu arabayı istemem gerek. Ayarım, maşınımızı apar. Maşınımızı apar, rahat olur. Yine mi sen ya? Ne yapıyorsun? Babamın arabası. Abi çizersin, senin araba. Bunun babamın arabası. O da oğlu, bu da oğlu. Nasıl? Tamam, sen arabayı herkes sosyal medyada yazıyor. Ben doğuşun kızıyım. Babamın arabasını biraz sil. Bak, dün de çok karıştın var ya. Babamı şikayet ederim sana. Edersin, benim işim. Abi yapma ya. Gədə bezi bey, xoş qədəmin şofiri bezi bey, şofiri. Hələ şofir də sağlayır, özünün. Deyir, bu nədir daha bezmişik, o gəlir, xoş doğuşun qızıyam, bu gəlir doğuşun oğluyam, deyir. Yapma ya, deyir, bu nədir ya?
Bu ne bu? Ha ne oldu? Ha. Ha. Babamın arabası. Haydi sen ya. Benim bahçem. O burada. Gelen canım. Bahçede var. Git bahçede yaz. Arabayla şey olmaz. Babamın arabası. Benim de. Evime göz dikiyorum. Sen sadece siliyorum. Ondan sonra başına göz dikiyorum. Ben diyende öyle bir yalan diyorum. Göz hoşgeden de diye cemaat ne gelende. Ben diyenler deyir de özüne talep. Diye ki ben evime göz dikiyorum. Maşına ile Türkiye'den kaçsan diye doğuşan oğluyam gelir. Servetime konmuyor. Elbette çünkü da servete konupsa bunlar resmi nikahlıdırlar. Bunların ki doğuşun kazandığı da hoşgeden kazandığının da payından getirmelidir. Tutardı. Maşallah doğuş da yüzünden baksan peti kokşuyor. Harada geldi pıs deyip birini doğup tutturdu. Bunu o. Ha hoş gedem. Ha gedemlerin tüt pürüm senin. Bu Azerbaycan'da çiğ yok idi mi bir nece desen? Bir evin çırağını aydınladasan, ışığını yandırasan, bir eve bir pul getirerdin. Ha cettin odu bak. Odu. Ay hoş gedem. Ne gezirdin? Göt derlerde, götün gezir ellerde. İndi senin kazandıkların. Ay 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 ay. Türkler paranı çok sevir. Gör senin hoş gedem. Ecer, ecer ne de o şeyleri o bir de tüfler temizleyen ne deyirler? O götünün tüflerini temizlettirmem sense hoş gedem. Götünün tüflerini de yolacaklar. Ecer lazerle temizlettirmem sense. Ona kimi yolacak? Neyse doğuşum okşu baş boş verir. Sadece subut eledim ki görün ben haklıyam. Zaten büyüdü bu zaman zaman da bu günde ve ayda iki üç defa çıkır ortaya ki oğluyam doğuşum. Doğuşum Allah Allah. Hoş geldin hele geç değil. Deyir ziyanın yarısından da kayıtmak yaşadı. Boşan mən sağ kişi tapacağım. Mən sağ kişi tapacağım. Subay kişi kim var? Kim var? Azərbaycan subay kişi kim var? Rəşid müəllim subaydı mı? Rəşid arvadı ölən zat yoxdur. Mən tərs kimi də məmurların hasına baxsam. Məmur ölür arvadı yaşayır. Bir dənə bir subay kişi tapın. Hoş geldin ərə verək. Xahiş edirəm. Görün kim var hoş geldin ərə verək. Arvadlar da çox yaşayır.